Mən Fatihə Şirinova, əsgər qızı. Üdümlə bağlı müraciət eləmişəm. Həkim Əşrəf Qafarov lazer əməliyyat elədi. Çox gözəl əməliyyat elədi. Özümü çox yaxşı hiss edirəm. Və Sumqayıt Tibb Mərkəzinə minnətdarlıq edirəm. Çox sağ olun deyirəm. Sağ olsun. Mən Muradova İradə, Nadirşah qızı. Öttaşımdan əziyyət çəkirdim çox. Dörd sayılı xəstəxanaya müraciət elədi. Burada məni gözəl əməliyyat elədilər lazerlə. Sağ olsun Əşrəf Qafarov. Çox gözəl həkimdir, çox gözəl əllər var. Bir daha minnətdarlığımı bildirirəm bütün kollektivə. Kollektiv də çox gözəl kollektivdir. Tibb bacıları, hamısı çox gözəldirlər. Bir daha minnətdarlığımı bildirirəm.